vaxt baxarsan, balaca vaxtından onlar topla oynayardılar, məşğul olardılar. Bizə çox gələrdilər, biz bir evli kimi, bir ailə kimi olmuşuq. Gəlin bacı gəlmir, yoldan ötəndə qurbanı qurbanı deyir. Gəlin bacı, nə bişirsən, gözəl iyilər gəlir. Burada otururduq, biz həyatda saldırdı. Deyirəm, gəl, təvət edirəm səndə. Qurban kimi insanın qardaşı olmaq çox qürur vericidir və onu hal-hazırda da yəni ki, rayonda, kənddə hamı çox sevir. Təsəvvür edin ki, Qarabağın oyunu olan günü hamı uca ekran qarşısındadır, hamı oturur gözləyir ki, Qarabağın oyununa baxacaq. Hey, axtarır, axtarır, orada, burada görürsən ki, yəni tükənmir bunda enerji bu futbola qarşı, bu istəyir ki, daha da inkişaf eləsin. Və məndə bir son 3-4 ildə, bəlkə də 5 ildə belə bir fikir formalaşmışdı ki, bir yana arzum var idi ki, dedim ki, nə olar, mən Qarabağda ola biz torpaqlarımızı geri qaytaraq. Və inan ki, sanki bu arzu həyata keçəndən sonra məndə elə bil ki, digər arzular belə yeni arzu haqqında fikirləşməmişəm, belə deyək. Bəli, Zaqtalada doğulmuşam, orada böyük baş yapmışam. Həqiqətən, ümumiyyətcə, insanın düşdüyü, yaşadığı mühit çox önəmlidir. İstənilən halda ailə hansı xarakterdə olursa, düşünürəm ki, elə övlad da elə o xarakterdə böyüyür. Sonra, əlbəttə ki, məktəb gəlir. Sonra, yəni, ətraf, dost, tanış gəlir. Burada qonum, qonşu. Balaca vaxtından Qurban Qurbanovdur, Musa Qurbanovdur. Onlar futbola çox həvəsli idilər. Nə vaxt baxarsan, balaca vaxtından onlar topla oynayardılar, məşğul olardılar. Lap iş görərdilər, lap çölə gidəndə də çöl işi görüb gələrdilər, yenə başlayardılar top oynamağa. Mən də pastayanla onların, biz həm yaxşı qonşu olmuşuq. Biz daha bilməmişik ki, bu onların evidir, bu bizim evimizdir, söhbət olmayıbdır bizim aramızda. Yoldan ötəndə qurbanı qurbanı olub, gəlin bacı, nə bişirsən gözəl iyilər gəlir. Burada otururduq, biz həyatda saldıq. Deyirəm, gəl, təvət edirəm səndə. Zəhmətkeş olmağımda, yəni əziyyətdən qorxmamağımda, çəkinməməyimdə İlk olaraq mənim ailəmin çox böyük mənə köməyi olub və çünki biz illər boyu ailəm, valideynlərim, mən evin ən kiçiyiyəm, məndən böyük qardaşlarım, bacılarım, ümumiyyətcə valideynlər hamısı demək olar ki, günün 10-12 saatini bəlkə də savxoza çalışırdılar. Bizi belə zəhmətkeş öyrədir və bizi bu zəhmətkeş öyrətməklə bərabər anamız bizdən həmişə oxumağı da tələb edərdi. İşin başında zəhmət durur. İnsan zəhmətkeşdirsə, o əldə eləməyəsi bir şey yoxdur həyatda. Zəhmət çəkirsə, deməli, onun bəhrəsini nə vaxtsa görür. Qurban da çox zəhmətkeş idi. Vaxt tapan kimi gördün ki, topu götürdü. Tək başına da olsa topla işləyirdi, oynayırdı. Sanki hər bir insanda olur da belə yaxını, əzli dünyasını dəyişəndən sonra düşünürsən ki, sanki nə olardı bir 2-3 ildə
yaşlarda ben tam başka cür olardım. Ama bugün de neler de eləsək biz anamızın haqqını verə bilmərik. Onun mənə etdikləri, onun məndən tələblərini mən yenə deyirəm, onun ümumiyyətcə övladlarına qarşı belə deyək davranışını yəni mən bilmirəm belə necə biz elə valideyn ola bilərik deyə mən bilmirəm. Onun haqqında mən saatlarla, günlərlə danışaram, yenə onu tam belə belə deyək də yəni haqqını verə bilmərəm. Xatirələrim çoxdur ona, ona Allah rəhmət eləsin, yeri cənnətlik olsun. Çox yaxşı insan idi, çox gözəl insan idi, çox gözəl ana idi, çox işgüzər ana idi. Evladlarına ötürü canını fəda verərdi. O həmişə istəyərdi ki, evladları təhsil alsın, evladları irəli getsin. Yaşlandıqca uşaq xəstələndi, xəstəliklər üst-üstə gəldi. Evladlarından da Allah razı olsun, çox gözəl baxıblar, çox gözəl anasına hörmət ediblər. Hələ Bakıdan anasını görməyə gələndə gecə anası ilə yatırdılar var bir pasteldə ki, anasını iyini, elə anasını hörmət ediblər. Yaxşı qonşu olmuşuq, onunla bacı kimi olmuşuq, dərdimiz, sirrimiz olanda bir-birimizə danışmışıq, demişik, ürəyimizi bir-birimizə boşaltmışıq. Oyun başlayandan əvvəlki gündən deyirdi ki, sonrası sabah oyunları var və yaxud da bugün oyunları var oğlumun. Yaman həyəcanlıyam, bilmirəm nə olacaq, necə olacaq, ay bir baxın, özünü ələ al, biraz səbirli ol, heç nə olmaz, yaxşı olacaq inşallah indi. Bir dəfə belə olar, o bir dəfə belə olar, yaxşı olar. Necə gedib oyun başlayan momentində daha o özünü yığışdıra bilmirdi ki, nə oldu, necə olacaq, nəbzi qalxırdı, təzyiqi qalxırdı, görsən ürək döyünməsi qalxırdı. Deyirdim, işte, bir iki valeriyan at, valeriyan verəsa, otur, bax, özünü biraz ələ al, sərbəst apar özünü, inşallah yaxşı olacaq. Öncə oyun yaxşı bitəndə daha o yaxşı olurdu. Oyun ki, biraz elə belə oldusa, daha özünü yığışdıra bilmirdi. Qurban! Paltarları tərin içində, suyun içində olardı. Həbələ sıxsan su tökülərdi. Çox oynayardı. Futbola vaxtı çox maraqlı idi. Kömək iləyəsi olsa da hər şeyə hazır olardı. Evdə də olsa öz ana bacılarına da boynundan sarınardı anasının da o üzündən, bu üzündən ipar qucaqlayar. Elə mehriban uşaq idi, çox mehriban uşaq idi. Əlaxüsusda futbola gəlişimdə, futbolda mənim bu cür yetişməyimdə və futbolda zəhmətkeş olmağımda yəni Musanın yəni hədsiz dərəcədə rolu var. Bu sırf mənə qarşı tam fərqli bir mövqe tutdu. Və hətta belə deyək, mənim anam həddini artıq çox istəyirdi ki, biz daha elmli olaq, daha çox oxuyaq, nə institut qutaraq, yəni hansı o vaxtlar ümumiyyətcə yəni bütün valideynlərin arzusu idi. Amma Musa sanki belə deyək, evdəkilərin hamısını razı saldı ki, bəs Qurban futbolda olsun, futbola daha çox vaxt ayırsın. Demək olar ki, bütün gününü belə deyək də yəni mənə sərf eləyirdi. Mənimlə hazırlaşırdı, mənimlə məşğul olurdu. Bizim ümumiyyətcə Musa ilə belə deyək də yəni bizim ayrı saatımız bəlkə də yox idi. Mənim üçün yəni Musanın rolu həyatda belə deyək də yəni bilmirəm onun haqqını vermək mənim üçün çətindir belə deyək. Musa getdi haradasa o yaşında 21-22 yaşında futbola başlayıb gör Musa gedib haralara çatdı. Neftçiyə kimi getdi, çatdı. Və ondan sonra Musa başladı Qurbanın üzərində işləməyə. Evdən dururdular, maşından getmirdilər. Heç vaxtı maşına oturub getməz idilər. Yəni burdan qaça-qaça düz ora
Bir de gördüm indi rayon yeridir, bura dağlıq ərazidir. O vaxtları bizə yaxşı qar yağardı. Bir də gördün 40 santim, 50 santim qar yağ. O qar yağanda bunlar sevinirdilər. O qarın içində qaçmağa xoşlayırdılar da. Bu maşın getməyən yerdən başladılar o qarın içində. O ayaqlara güc yığılsın deyə o qarın içində qaça-qaça gedirdilər. Yəni Musa özünə qarşı da çox tələbkar olur. Qurbana qarşı da tələbkar olur. Bu tələbkarlıq özündə var. İnsan gərək o özün özünə qarşı tələbkarsansa, mütləq ki kimdənsə də onu tələb eləyəsən. Burada biz hal-hazırda qurbanın uşaqlıq illərində futbol oynadığı bir məkandayıq. Bizim kəndimizdə o vaxtları, indi bu formada da olmasa da bu həmən məkandır. Elə bu ərazidə elə bir ki o vaxtı belə götürəkdir, kənd yeri idi, daşlar qoyurdular, barota vəzinlərdən belə. Gəlib burada kənd uşaqları ilə qurban elə bir ki burada açıqın desək futbola başlayıb da. O vaxtı məktəb həyətində oynayırdılar, belə bir ərazilərdə oynayırdılar. Və demək olar ki, biz də həmişə bir yerdə olurduq, qurbanın yanında olurduq. Özümü əlbəttə ideal saymıram. Mənim həddindən artıq çatışma cəhətlərim çoxdur. Ola bilər ki, bu həyatda, işdə, bəlkə də dostluqda. Çünki bəzən bilməyərəkdən, bəzən vaxt olmadan biz bəzi belə deyək, səhvləri eləyirik. Dostluqda da çox sadiq, hər halda yaxşı olmasa, sadiqlik olmasa biz kənd qardaşlığımız bir yana, biz Mariflə, qardaşı Mariflə biz bir, nə bilim, bir 50 ildir yaxardasa biz dostluq eləyirik balaca yaşlardan. İndi bugünə kimi mən də bunların yanındayım. Marif də olsa, böyük qardaşı Qalibadaş da olsa, Musa Qurbanov, Qurban Qurbanov. Elhamdülillah, yine bir yerdeyiz. Bir şey mesela kardeşi zaddiyse, eylese, onu neyin bahasını olsun, onu o görmelidir elə bir ki. Onda ay bacarmadım, çetin olar, elə bir şeyler, onun leksikonunda elə bir sözler yok idi. O yani çok güçlü, çok çevik, çok böyle istediğini eləməyə çalışan, yaxşı mənada. Biraz insan təcrübə topladıqca, biraz belə deyək, dedim ki, tam formalaşdıqca sadəcə səhv etməyi düşünürsən. Həyatda əgər mənə məsələn belə deyək, bugün Qarabağda, yəni baş məhçi mənə güvənirlə inanırlarsa, mən bu işimi layiqincə yerinə yetirməliyəm. Mən burada məsuliyyətli olum, mənə olan güvəni mən itirməyim və eləcə də ailədə, eləcə də vətən üçün. Komandanın baş məşqçisini Qurban Qurbanovu təbrik edirəm. Qurban Qurbanov həm futbolçu kimi, həm də məşqçi kimi özünü futbolda təsdiqlədi. Peşəkar, bilikli, vətənpərvər insan kimi.